Bakıda keçirilən GT3 Dünya Avtomobil Yarışının qalibləri məlum olub. Yarışın yekununa əsasən birinci yerə Audi R8 avtomobili ilə Belçika komandasının pilotları Laurens Vantur və Stefan Ortelli çıxıb. McLaren avtomobili ilə Fransa komandasının pilotları Kevin Estre və Rob Belle ikinci olub. Mercedes avtomobili ilə yarışan Almanya komandasının pilotları Alon Dey və Maximilian Buk isə üçüncü olub. Dövlət bayraq meydanında qaliblərin təntənəli mükafatlandırma mərasimi keçirilib. Qaliblərə kubok və pul mükafatları təqdim olunub. Qeyd edək ki, birinci yerin sahibi 100 min, ikinci yeri tutan 50 min, üçüncü nəticə göstərən idmançı isə 25 min avro qazanıb. Xatırladaq ki, Avtoralli Bakıda uzunluğu 4 kilometr olan Dövlət Bayraq meydanından dəniz sahili boyu xüsusi hazırlanmış yolda keçirilib. Yarışda 14 beynəlxalq komanda və 30 avtomobil iştirak edib. Elgün Vidadoğlu, Səs TV.